Azərbaycanda koronavirusa yoluxmada yeni rekord gösterici qeydə alınıb. Bugün üçün ölkədə COVID-19 infeksiyasına 2259 yeni yoluxma faktı təsdiqlənib. 1101 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə 21 nəfər COVID-19'dan vəfat edib. Aktiv xəstə sayı 19571 nəfərdir. Ölkədə son sutka ərzində 13377, hazırki dövrdə isə 1516084 test aparılıb. Ümumi ölənlərin sayı 967 nəfərdir. Ümumi yoluxanların sayı isə 75688 nəfər. Ümumi sağalanların sayı isə 55150 nəfərdir. Elvin Kiloğanoğlu, Baku TV.